Azərbaycan Respublikasının ərazisində xüsusi karantin rejimi dövründə sanitariya vəziyyətinin tənzimlənməsi barədə qərara dəyişiklik edilib. O, Xovas xəbər verir ki, bu barədə Nazirlər Kabineti qərar qəbul edib. Azərbaycan Respublikasının ərazisində xüsusi karantin rejimi dövründə sanitariya vəziyyətinin tənzimlənməsi barədə 2020-ci il 1 may tarixli 160 nömrəli qərara 1.10-cu bənd əlavə edilib. Belə ki, dəyişikliyə əsasən koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə respublika ərazisində elan edilmiş xüsusi karantin rejimi dövründə şəhərlik mərasimləri keçirilən obyektlərin fəaliyyətində də xüsusi sanitar rejim tətbiq edilməsinə qərar verilib. Qərara uyğun olaraq Azərbaycan Respublikasının baş dövlət sanitariya həkimində şənlik mərasimlərində koronavirus infeksiyasının idarə olunmasına dair metodiki göstərişlər təsdiq etmək tapşırılıb. Şənlik mərasimləri keçirilən obyektlərin fəaliyyətinin bu qərarın ikinci hissəsi ilə təsdiq edilən metodiki göstərişlərin tələblərinə uyğun təşkil olunması müəyyən olunub.